yenə. Dünyada sürətlə dəyişən geosiyasi vəziyyət fonunda bir sıra ölkələr öz siyasətinə yenidən baxır. Hazırda İsveç və Finlandiya məhz bununla məşğuldur. Hərbi siyasi bloklara qoşulmayan həmin ölkələr indi NATO-ya daxil olmaq məsələsini nəzərdən keçirir. Dünyadakı yaranmış geosiyasi vəziyyətlə əlaqədar İsveç və Finlandiya əhalisi arasında ölkələrinin NATO-ya qoşulması ideyasını dəstəkləyənlər artır. Hazırda bu iki ölkə üçün NATO-ya üzv olmaq alyansın qarşılıqlı müdafiə ilə bağlı 5-ci maddəsi sərf edir. Hazırda NATO-ya 30 ölkə daxildir. Finlandiya və İsveç NATO-ya üzvlük meyarlarına cavab verən ölkələrdir. Ən çox vaxt aparan isə protokolların alyansa üzv olan 30 dövlətin hər biri tərəfindən qəbul edilməsidir. Finlandiya və İsveçlə onların qoşulub-qoşulmaması ilə bağlı dialoq aparırıq. Qoşulmaq qərarına gəlsələr, biz onları qəbul edəcəyik. Finlandiya və İsveçin NATO-ya qoşulması prosesini sürətləndirə biləcəyimizi gözləyirəm. Finlandiya və İsveçin NATO-ya üzv olmaq qərarlarını yaxın günlərdə açıqlayacağı gözlənilir. Əgər alyansa qoşulmaq qərarına gəlsələr, bu iki ölkənin tarixində böyük dəyişiklik olacaq. Belə ki, İsveç 200 ildən çoxdur ki, hərbi bloklara qoşulmaqdan yayınıb. Finlandiya isə 2-ci dünya müharibəsindən bəri bir tərəf qalıb.